Dağlar sağım kırsak kız Sen yana sana baldız Ne cür ki ben yanmışam Odlana sana baldız Gelinlerin derdi baldız olur ya kaynana Kaynata göz yumurguna Yakşı kaynanalar gelinlerle gedir yola Yakşı baldız da var ha Kaş bizim baldız dışa baldız eline Belki acıyor gelin ha Kırsak sağım kırsak kız sen yana sana baldız Ne cür ki ben yanmışam odlana sana baldız Salım kırsak kız sen yana sana baldız Ne cür ki ben yanmışam odlana sana baldız Cadu. Evliliği kuran da cadudur, yıkan da cadudur. Ben benim bak istiyorum. Kız gerek temizkar olsun. Kaça Ömer'le. Ana müqəddəsdir. Dəl, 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 gözün yaşını bırak. Laf dedem işte yapma. En büyük aşklar kavga ile başlar. Dilbe bırak terbiyen başını. Eşim ben onun başını çoktan bırakmışım. Bir kadının gözyaşı onun en güçlü silahıdır. Gelmiyor. Ben de gelin. Tuğ da tez bazar ile bir hafta içinde ile kurtarsın geçsin de. Yaxşı. Çekil at. Geldi. Ben de bakın görün, akıda olur. Aaa! 80 gram, 80 gram! Az, bütün spiskaları yığın sonra. Cemaat sizin yerinize bir güne bir kilo verir. İkimiz birleşip 130 gram verebilmemişsiniz. 50 gram, 80 gram. Bütün bayramı yiyebilir, şişebilir. Elə danışır, elimin kazancı yemişi, zəhmətin yemişi, öz əziyyətimizi pişirmişik, yemişik, yaxşı eləmişik. Az, bir dənə çay çörək istəyəndə yerinizdən durmuşsunuz. Yerinizdən duranda yerinizi yığa bilmirsiniz, ancaq məni bura yığırsınız. Bak, sən bu bayramdan sonra yaman kişiliyin tutub, bak, öz aramızda. Mən həmişə kişiyəm. Kişidir bu. Burada oturup o yeke danışmaqdansa heç olmayan yerde iki tane begavoy davuşka alaydın, kaçaydın üstünde arıqlayardın. Yoxsa burada çöp yığırıq. Ay sağ ol. Ah, sen niye benim teritoriyama girirsen? Git o yanda yığ da, çöpünü yığ da. Sen çöpünü dör, yığıram da fərqi ne diye? Fərqi çoxdur. Bu çöp benim çöpümdür. Sen çöpün oradadır. Zähmet olmasa git çöpünü yığ. Ay Allah, yaxşı, yaxşı. Dilber bacı, niye inirsiniz? Çöp yığırıq. Niye? Bayramda yiyip şişmişik. İndi çöp yiyirik, əyirib qalxırıq ki, biraz ətimizi dökək. Dilber bacı, 19 göstərir. 19 nədir? Az sıfırın birin yeməyi, 190. 190! Yox da 19-dur. Az sən düş. O bizim üçün de tərəzi. Sən qapana çıxartmaq lazımdır. Qapana. Mələk. Səhər tezdən yenə nə olub? Qırmızı geyinib gəlmirsən sən. Nə xəbərdir? Cana mənim dedi ki, bugün hamı Dilbərgildə toplaşsın. Özüm də birazdan gələcəm. Başa düşürəm, bizim evimiz qoyuruş kafesi zatdır. Mən bilmirəm. Cana mənim özü gələcək, özü sallarınızı ona verərsiniz. Salam Meleşim. Salam müəllim dedi bir dənə nağra tap, get Dilbərcilə. Mən də tapdım, gəldim. Siz gəlin gətir deyə gedirsiniz. Nə bu? Əvvəl
səni natiq ritim qrupuna yazdırmaq istəyir. Onsa elə qapazaltı olmuşsan. Bilmirəm. Başa düşmədim, natiq ritim qrupu bizim evdə məşq eləyəcək. Ay da, biraz səbir eləyin. Canan mənim özü gəlib hər şeyi danışacaq da. Bir dənə oranın ağarıya dınq elə. Aysan, bax sən başının içi də elə boşdur, vuranda dınq eləyir. Siz cavan göndərir. Siz ona qayıdıb bir demirsinizmi ki, bizim nəşimiz var xalqın evində. Öz evin içində də bir subay qız var. Bu moda kişi xeylan nə yığılıb gəlir bura? Nə bilməyim? Düz demirəm, Yusin. Yaxşı, çox açıb ağartma. Açıb ağartmaya bax, yaz gəlir də. Tamam mənim, təbrik edirəm. Necə mənə illərə çıxasınız. Ailəmiz də, sevdiklərimiz də. Bir də ki, qarşıdan gələn 9 may qələbə günü münasibətinə də təbrik edirəm. Siz səmimi qəlbdən. Dincəl, dincəl. Cavan müəllim yoxdur, kimə yataqlanırsan? Heç mənə dedi ki, ged ora, ged ora. Gözlə Dilbəyə gedə, gəlinəm, sizin də işiniz var. İşim var. Karvansara qapısı eləmiş sizə bura. Gəldi. Sakit. Nə deyim, mənim yanında qalıb bəyəmi. Sakit olun, sizinlə işim var. Əvvəla hamınızın bayramını təbrik eləyirəm. Sağ ol. Cavan müəllim, haxın müdürləri işçilərinə bayramda dürrü-dürrü pul verir, maaşdan yaddan verir, premiya verir, hədiyyə verir. Siz heç quru söz də vermirsiniz. Dilbər, qızım. Bir şey qız oldum ha. Sizi ona görə yığmışam da, bura biraz səbirli ol. Demək, sizi bura yığmaqda məqsədim odur ki, əslində sizdən adam ola bilər. Aa, doğrudan. Biz onun üçün neynəməliyik? Narahat olma, sən neynəsən də səndən adam olmayacaq. Azdır, bəsdir, nana qoyun görə kinə deyir də, bu nasıl da? Azmın, Allah, nə tərdə təsibin saxlayırıq. Yaxşı, sakit ol. Bugün sizə premiya verəcəm. Amma pul şəklində yox. Sizə naxt pul versəm, qudurarsınız. Amma pul olacaq. Amma gərək biraz əziyyət çəkəsiz. Demək, nə inirik? İki qrupa bölünürük, gedib qapılara papaq atırıq. O papaqdan yığdıqlarımız o şəkər buradıyı, paxlavadıyı, qoğaldıyı, nə bilim, qoz, fındıq, bir sözlə nə məzə yığırsınız, hamısını gətirib verirsiniz mənə. Məzələnirsiniz. Həh. Məzəli adamsınız. Yaxşı. Biz elə bunları hamısını yığdı, gətirdi, verdi sizə, hə? Siz aparınız, qoyunuz evə, bir həftə onları başladınız yeməyə. Bəs biz burada acından ölməliyik. Niyə acından ölürsünüz? Siz onları yığırsınız, gətirirsiniz, verirsiniz mənə. Mən də aparıram, tanış dükan var, orada satıram. Sonra o pulları gətirirəm, dədə malı kimi aramızda bölürüm. Yaxşı, kim kimlə gedəcək? Demək belə, Dilbər, Tərbiyə, Tofiq, mən. Bir komanda da yox. Yusuf, sən, Mələk, Hətənpaşa da bir komandalar. Mən xaiş edəm, mənə tərbiyəsiz qoymuyum. Gördün, yağ yağdan qaynır, yağma qurulca yağmır. Nə olar, problem yoxdur. Onda Dilbərlə sənin yeri dəyişirəm. Dincə. Dilbər bacım, biz 3 nəfər, onlar 4 nəfər oldu. Eyb yoxdur, sən narahat olma. Mən bilirəm ki, bizim sıramızı kimi qoşmaq lazımdır. Hatta get de get, öldü orada. Seyidcan, bu evdə yaşayır. Xayiş edirəm, papaq atanda onun qapısını atır. Deyirəm, millət dəhşətdir. Aslanı bunu bura yazıbsınız. Evinin adresini də yaz, bunun nömrəsini də yaz. Hədə. Haradan bilim qapısının nömrəsini içədir, nədir? Nə oldu? Torbalar hazırdır. Hazırdır. Hə, gəlçin. Bəs papaqlarımız haradadır? Haradadır? Onlar da buradadır. Gəl. Nədir? Mənimdir. Sənin. Yaylıq. Mən götürsəm, söz olar. Bu nədir yaylıq?
Yasa gelmemişim. Narahat olma, küp koyacaklar da. Dinlemə ciddiye ne? Bizim Elza Seyircahan'la ne işimiz var? Az dəhşətsinizi yatırsınız ayaq üstündə. Az da canan mənim demədi yığın gətirir. Mən də dedim müğəllərin qapısına gətirək də. Qozdan fındıqdan bol bol qoysunlar. Baxma da ola biraz imkanı olurlar. Çatdım. Gəlin. Gəlin. Getdik. Ay. Allah Allah. Ah. Dədədədə. Bura papa atanın atasına lənət. Həsən Paşa, əsl sənindir. Sən onsuz da ata sayan oğlan da ölsən. Elə, sən at bu qapıya. Namus, namus, bahara, ay bahara. Günlər, günlər, bahara. Ay, kəsə, kəsə. Niyə biz Səbari rayonunda Nuruz bayramı keçirirlər? Ay, kəs, kəsə, gəlsənə, nədir? Nə danışırsan, zor gələnə? Ay, kəs, kəsə, gəlsənə. Gəlib salam versənə, çəmçəni doldursana, kəsəni yola atar sana. Getdi. Hoş gəl, gəl, gəl. Geç, geç, indi. Geç, geç. Hanımlar bir yer. Geç. Sabaha. Bizim izlədi ya. Bizim izlə yox, Ertan Paşa. Bizim yox. Papaq atsan qoz qoyacam. 100 Doğuşdur. 100 qramdan az qoyacam. Əgər razı olmasanız qolunuzu qarpız qoyacam. Ürəyiniz yaralıdır, yaranıza duz qoyacam. Ağzınıza buz qoyacam. Mən Elzayam. Hər sözə bir mız qoyacam. Qoyacam, qoyacam, qoyacam. Ağzınıza qapaz qoyacam. Hər papağa qoz qoymadım, sizinkinə qoz qoyacam. Gidəm, baca. Girəm, bəlkə bu Ağa Mirzənin qapısıdır. Görmürsən, İlzan şehrinin Ağa Mirzə. Gəl, papağlarınızı ayırın. Qardaş. Aleyküm salam. Bağışlayın qardaş, Elşad müəllim bu binada qalır. Elşad Xosey? Yox, Elşad Qaray. Bəli, bəli, Elşad Qaray bu binada qalır. Sağ ol. Sağ ol. Qardaş, bu Elşad Xoseyi niyə istəmirsiniz ki? Qardaş, istəyirik, niyə istəmirik? Burası indi Elşad Qaray lazımdır. Olur, sağ ol. Keyifdir ya. Öldürür be bu liftə sən ölsən. Salam mələcəyim. Aleyküm əsəlam. Bu Elşad Qarayevkin evi hansıdır bilmirsən? Elşad Qarayev? Elşad Qarayev mənim də. Hə? Hə? Biz də gəlmişdik elə sizə papaq ataq. Bayramda axı. Hə. Papaq? Ataq. Ataq? Nə papaq? Papağı. Onlar belə papaq atarlar. Mən görmüşəm papağı atanı görməzlər. Kim atır papağı? Yoxsa papaq atar sizə. Təzə çıxıb. Elşad müəllim, elə bil biraz sınıxmısınız, Lap Rəvan Qarayeva oxşuyursunuz. Ora həkim zatsan, bəyəm, sınıxmısan. Elşad müəllim, salam mələkim. Xoş gördük sizi, bayramınız da mübarək olsun. Çox sağ ol, siz belirləyin, Elşad müəllim. Bəli. Siz gedin görün evinizə, özünüzü də elə göstərin ki, güya bizi görməmişsiniz, bizi tanımırsınız. Biz gəlib sizin qapını döyəcəyik, papaq atıb qaçacaq. Siz də evdə nə var, hamısını yığın, doldurun bizim papaqlarımıza. Verin, çıxaq gedək. Yoxsa bax, halallıq vermərik, Hə, özə mənim nəfsim baba dağır da. Sən ilişmiş əbə deyəsən mən bir onları. Mən paxlava boyunda.
Sağ. Bu ne kadar uzun çekti? Asıl müğənni adamdı da, adına layık doldurdu da babaklar bizi. Elə bir çox uzandı ye. Hayır valla. Görə vahşi bu nə doldurak o papağın içine vermir. Deyirəm bəlkə bir iki ritim vururum. Qoyun içsin bilsin ki gözləyən var. Ay keş bu yana lazım dur. Ritim vurarsan o da çıxacaq üstlərlə bir mahnı bəstələyəcək. Gəl sabahı burada açaq. Sən ona sakit dur gözləyək görək nə olur. O da var, o da var. Çıxar inşallah. Səs gəlmir orada içərdən. Mənə lazım idi. Keş de iyi geldi başımdan da. Demek belə, mənə diqqətlə qulaq as. Biz ciddi işlə məşğuluq. Ona görə də özünüzü biraz ağır aparın. Başa düşdünüz? Bu ciddiydi, nə bilim, bambıllıqdır. Belə şeylərə yol vermiyor. Evliyəsi deməsin ki, bana yaşlarına başlarına hörmət koymurlar. Başa düşdünüz? Hazırsınız? Hə də, hə. Qapaqları bıraq. Gəlin mənə, tez. Mənim elə bil, bu yaş baş söhbəti biraz havalı qaldı. Cavan müəllim, bax belə o toy oğurlarına oxşadı zəyə. Bu vitta fasonunda belə böyük-böyük danışmaq o dəyilməz. Başa düşdün? Neyim, şimdi də? Bəs mən neyirəm? Bir balaca uşaqlıq eləyirsiniz, cavan müəllim. Sakit olun. Adam öz işine göre uşaq ola bilmirsə, o iş heç vaxt böyüyemeyecek. Başa düşdünüz, böyüyə bilməz. Başa düşdünüz, hazırsınız? Hazır olun. Hazır olun, gizlənək də sakin. Qapında gizlənək. Ədəbi əstirində nə? Mən sizə işləməliyəm idi. Çək bir dənə burdan, sən öldürüblər bunlar məni. Yaşar məlli, bu bizi ye. Bayaq danışdı bax sizi ilə. Həsəsiz? Evet, görüb heç olmasa adınızı yazın boyun üstünə, Allah kömək olsun. Hə, yaxşı, yaxşı, yaxşı. Yaxşı, yaxşı. Yaxşı, yaxşı. Rəyicini də götürdü ilə. Götürdü, götürdü, hamısı götürdü. Sağ olun, qoyacaq. Mən qapını döyəcəm. Elza xanım, sağ qoydum. Yaxşıdır. Biz sizi çox istəyirik. Biz sizi çox sevirik, Elza xan. Çox sağ olun. Elza xan, bizi yola verməyin ha. Yoxsa valla, elə qarış eləyərəm ki, tün günü yadınızdan çıxar, tün günü eləyib ağlayarsınız. Başa düşmədim. Biz bir yaxlar sizin qapınıza bura papaq atdıq da. İndi payınızı istəyirik də, verin çıxalım, gedək də. Hə, indi sizin payınızı verəm. Aha, gözləyirik. Oydu. Can. Tələsirəm, vacib işim var. Getməliyəm. Özüm də bərk açam. Mənə yaxşı bir yemək hazırla. Hə? Baş üstə. Cəld ol biraz.
bir bunun dadına bakın. Ay bu eladı ki. Eladı gülüyor ki. Süperdi, süper. Heç bilirsin bunun tərkibi nədir? Halis bolətdi. Duzlu bir də ədviyatdı. Hər dəfə mən bura yeməyə gələndə mənə bolət verirsən. Eşitdin? Baş. Paylar qəşətdir. Paxlava da var. Bir dəqiqə. Papağın biri yoxdur ax. Bəlkə gözünə yayınıb. Yo, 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 yo. Eşqız müəllimin gözündən heç nə yayına bilməz. Mümkün deyil. Tofiq düz deyir. 100% burada nəsə başqa məsələdir. Bəlkə yadından çıxıb, bir dənə qapını döyüb soruşaq. Hə, hə, hə. Sakin. Eşqız müəllim, bir də bayramımız mübarək olsun. Paya görə də çox sağ olun. Amma papağımızın biri yaddan çıxıb sizdə qalıb. Nəyin? Papağın. Nə papağı? Bir dənə oğul istəyirəm ki, bu papağı mənim başımdan götürsün. Pulu söz ola bilməz. Amma zəhmət olmasa xahiş edirəm bizim o evi otur, pis dozsa papaqlarımızı qaytarın. Atmışam. Hara? İtiyi verirdi. Atdım paltarıya maşına. Geç arzular. Bir dəqiqə gözləyin. Ama bu sene. Bu sene. Bu da benim. Helalik bayramı bunlarla yola verin. Onu da kuruyandan sonra gelip götürersiniz. Çok sağ ol. Siz süpersiz. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Dehşet sizde, dehşet. Sözümüz var. Ha? Davay, bayramınız mübarək. Sizin bu. Getdiniz, uçdunuz buradan. Eşad müəllim, Eşad müəllim. Nə olur? Nəsə bir problem var? Yox. Nə problem ola bilər ki, Eşad müəllim? Bərba. Problem həll eləyən sənsən. Kimə? Yox, belə imkan daxilində yüngül var, o da torba səxində. Get torbu tikə, davay et özürün, başımı ağrıtmayın siz mənim. Mən vermirəm, baba. Sözüm var. Yox, amma Eşad müəllim, sizə çox yaraşır, ha? Çox mübarək, can sağlığı ilə gəzdirəsiniz, çox mübarək. Siz papağı qaytarmazsa sizin oğlunuzu şəriyəcəm. Tərbiyə? Yox, o şəriyəcəm. Gedək də. Nə? Mənim oğlumu şəriyən hələ anadan olmayıb, onu bilirsən sən.
oğlum şerriyecek. Ha gidin ha. Lay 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 lay. Deməli belə, biz buraya qədər gəldik, yaxşı elədik. Bəs Eldənizin evini necə tanıyacaq? Mən tanıyıram. Yalan danışma. Sən heç özünü tanımırsan. Eldənizin qapısını nə tər tanıyasın? Mən keçən il lahmacunda işləyəndə onun evinə lahmacun gətirmişəm. Sənin də Novruzda turlanmadığın ocaq qalmayıb. Əsas odur ki, özümü yandırmamışam. Getdik. Eza, haradasan? Gəl, gəl bəri, gəl içəri görün bir. Bu nədir yenə, nə? Bu Ezanın da bu hoqqaları qutarmır eyvan. Hamısı Ezanın, papaqlar hamısı Ezanın. Bu haradan gəl, yenə, nədir bu? Papağın birini atarlar, 5 dənə, 4 dənə papaq atarlar. İnsan papağını tanıdı. Üzüm ölüm, 100 dollardan az ora qoyandı, görərsən. Mən benzin işlətmişəm, mənə 40 dollar düşür. Ədiyənə, bəs mənə nə çatacaq, hə? Bu yox, yenə bətlədə imkan verin, bu içinə hələ bir qoysun, görək nə qoyur, sonra bölüşdürərik. Gəl, gəl, gəlin görək. Tez gəlin, gəlin görək. İndi kim gilə gəlmişik? Kes, gəlin görək. Əbdülxalis gilə. Ərəbdir o. Ərəb? Ərəb? Onda, onda. Mən nə Əbdüldürə baparam, hə, Əbdüldürə. Şabalatyanın görür. Bunlar ikisi de bir adamdır. Adı Əbdülxalitdir. Başa düşdünüz, müğənnidir. Başa düşdünüz, gəl qalınca. Gələ, əsas paxlava olsun. Gələ, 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 gələ. Əbdül. Əbdül. Demək budur. Ver papaqları mənə. Tez, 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 tez. Ver papaqları mənə. Ver. Tez, tez, tez. Açar ha? Yox, gəlməz. Hazırsın? Hə. Qaç. Qaçın, gizlən. Qaç. Yenə papaq. Kibarəm qutarmadı. Hay, dəvəsi ölmüş ərəbəmə. Yenə də məndən əl çəkmirlər. Dedim də ələbdir bu. Bu yazığı dəvəsi də ölüb. Yaxşı çıxmadı. Heç olmasa baş sağlığı verərdi. Ay, dəvəsi zadı ölə biləməyib. Məsəl üçün deyil. Atalar sözdü o. Mən hindiyəcən evlənməmişəmsə, səni niyə almalıyam, hə? Cehiz də yığmamısan, cehizi nəyinə alasan? Yaman arxayınsan, hə, özünə? Arxayın olaram da, cehizini inirəm. Bir də kartım var, bütün cehizə deyər. Nə kart deyilə? Sehirli kartdır. Sehirli də sözdür. İndi sənə kartın gücünü sadalayacam. Ola bilsin ki, sən məni yox, elə kartı aldın. Bax, ölkədəki
ona partner olan mağazalardan istediğini alırsam hiç bir faiz ödemeden 6 aya, 1 ile hatta il yarıma ödeyirsen. Partner mağaza ne demekti? Ülkedeki bütün büyük mağazalar bir kartın partneriydir da. Ondan başka karttaki bütün pulu nağlaştırabilirsin. SMS ile bildiriş pulsuzdur. Karttan maksimum 10.000 manat olur. Eğer oradan xərclədiyin pulu 40 gün müddətində ödəsən, heç bir faiz ödəmirsən. Kartın da istifadə müddəti 3 il olur. Kartı göstər, səhər elçiləri göndər. Da-da-da-dam! Hər kəsə, hər istəyə bir kart. Baxmaq olar. Qoy, ola, qoy, ola, qoy, ola. Keç biri, keç biri. Keç, qoy. Qoy, yavaş vur, qoy, yumurta sınıb eləyər. Yavaş. Götür, götür, ayaz. Mən hələ həyatımda bu qədər papaq atmaq görməmişdim. Sağ ol, halal xoşluğunuz. Kök. Süt. Yumurta. Yumurta kağıdı ki. Yani burada kağıt da var. Ay Eza, bizde gaz gelmirdi. Bunları koyup özün pişirip nuş eləyərsən. Eldəniz. Bəli. Zəhmət olmasa. Çox sağ ol. Eşidirəm. Birinci salam məleyküm. İkincisi, daha keçmişdi bu qədər şeyləri ki, produktu ki qoymuşdu. Daha içində də bir qırıq resepti qoyaydın, biz də biləydik də bundan nə pişirək. Başa düşmürəm, siz kimsiniz ki? Biz sizə papaq atmışıq da. Bəs bu papaqlar Ezan papaqlar deyil. Hə, hə, Ezan. Ezandı? Hı. Başa düşmürüm, siz Ezan papaqlarını uğramışsınız. Ay yox, xeyr, yox. Bir dəqiqə, 102'ye zəng edeyim. Bak, sizi 50 qolunu bağlasınlar arasında. Ay, bu dəqiqə dincəli. Oha, nasıl sən gelirsən? Biz elə bir ki, Ezan kapısına papaq atmışdı. Allah koymasa, bir papaqlarını sağa göstermesin. Ezan da çok təmizkar kadındadır. Evine gelirsen, gelir adamın ayakkabısını zaten yür koyur ki, bakma palçıqlı olmasın. Yani o derecene ha. Ha, götürdü bizim papaqlarımızı da çelildi deyən atlı paltaryan maşına. Sağ olsun, öz papaqlarını verdi bize ki, Noruz bayramını yola verin. Eldəniz, sen beni tanımadın. Biz əskerlikdə bir yerdə olmuşuz ha. Bu saçı dədən də səni tanımaz, elə gündə sən ha. İkincisi, sən Niqodlu deyilsən. Bu da Niqodludur ha. Həqiq hospitalda yola vermişiydi əskerliyi bir ilirdə. Dəniz? Ha, harada yatmışsan mənimle Niqodlu? Harada hospitalda yatmışsan mənimle? Hospitalda da. Ha, bir dəqiqə deyanım, mən bu dəqiqə. Hanım mənim o fizoldan gətdiyim o tüfəngi? Eldəniz, Eldəniz, sən ona getmə, kəbər, kəbər. Tut duyumu duyu. Bunun burnundan tapsan özü öləcəkdi, hə? Ne yaparsın? Bak ölüm. Bak bu burnunda tutmakla ölen bir şey diyordu. Bu dəqiqə deyanım sizin duvarınıza da göstereceğim ben. Bu ne yaparsın? Bu ne yaparsın? Bu ne yaparsın? Bu kese kese dolu güllesiyle gelecek. Salam beləyik. Salam, bayramınız mübarək. Bayramınız mübarək. Sağ olun. Bayramınız mübarək. Bayramınız mübarək. Bayramınız mübarək. Qardaş, qurbanım sən, mən dərə sövmüşəm, mən. Uşaqlar, açıq sizə bir söz demək istəyirəm. Evdə iş tapa bilmədim. Özüm dacından öyrəm. Amma belə də sizə əli boş qaytarmaq istəmirəm də, bayram gündür. Amma bir təklifim var.
Bu böyük blokda Aygün Kazımova qalır. Gidin ona papaqlarımızı da tutun. Siz öz papağınızı atın, qardaş. Mən də öz papağımı atım. Onlar da paxlava zadır, onlar da. Oval da olay, Aygün Kazımova xan bəlisiz, öyle bir adam deyil. Buyurun. Gəl, mən tanıyıram deyil. Az, bu neydi? Bu neydi? Bu neydi? Cavanı bizə ürcah eləyənə nə deyim? Acımdan ölürəm. Bu neydi? Oy! Yaxın deyil. Nə gözəl qonaqlarımız var az, nə sifatdadılar. Papaq da sənə yaman yaraşıb, ha. Sağ ol. İstə saxlayır. Çıxart, qoy ora da. Dur. Fəsə, gəl bura. Buna hələ buna indi fikir verirəm, ha. Nə gündədir az bu. Ay Allah. Bir də o papağı ver mənə, onu primerka eləmədim. Kösə, kösə. Necədir? Nə qəşəngdir. Ezə deyəcəm, onu vabşi bağışlasın mənə. Heç qaytarmıram da. Deyən dalını qabağına qoyun. Necəsin? Görək, cavan müəllim necə gələcək? Qanvətiniz yoxdur. Heç o qəndi də səhəb verək yoxdur. Nə ətləcə çətlədirsən? Allah. Azmi nə var? Başı, bunlar nədir belə? Az uşaq papatar arında hamzı, gör nə qəşəkdə alıb yığmışam. Bu ayaqqabılarına bak, gör nə qəşəkdir. Balaca üçün almışam ya hamısını. Sən bilirsən də gəlinə necə əziyyət vermək lazımdır. Az yox, yox, uşağı özüm saxlayacağım. Uşağın bütün gecə ağlamağı var, yemək var, altını dəyişmək var. Sən uşaq saxlayasan, əməllin başlı iş deyək, Dilbər bacı. Özür sən çətinə düşən kimi qaçan adamsan. Olar, az indiki zamanədə uşaq saxlamağa nə var? Ağın əvvəlki vaxtlara getməsini alırıq predo bezlərindən, uşağı predo bezlərindən böyüdürük. Həm qəşək dərini yumuşaq saxlayır, həm mayeni yaxşıcana canına çəkir, həm də yaxşıca rahat hərəkət edir. Predo bəzləri, körpənizin rahatlığı. Salam mələyküm, bayramın da mübarək. Gətirmişəm. Ürəyin nə istəyir burada var. Şəkər bura, paxlava, qoğal, qoz, fındıq, şabalıd, un, süd, yumurta, səməni. Nə istəsən burada var? Hesabla mən pulumu ver, mən gedim. Cavan əmim, mən hələ salmışsınız. Niyə? Cavan əmim, mən bunları sizdən istəyəndə bir həftə bundan əvvəl idi. Bayram qutarab, mən indi bunları kimə satım? Bəs nə edək? Gəlin, onu da belə eləyək də. Siz bunları qoyun. Mən gələn bayram bunları saparam, bayramdan sonra gəlib pulumuzu götürərsiniz. Danışdıq. Onda gələn il martın 20-si səhər saat 8 tamamda mən buradayam. Yox, cavan əmə, elə eləməyin də. Mən dükkanı 9-da açıram axı. Yox, mənim işim çox olacaq, 9-da gələnmərəm. 8-də mən buradayam. Onda belə eləyək də, 8-də mən axrana verərəm, əmanətinizi axrandan götürərsiniz. Yox. Mən axranınıza da etibar eləmirəm. Özüm gəlib səhər saat 8 tamamda amanatımı özüm götürəcəm. Yaxşı, onda gələn saat 8-də görüşərik. İnşallah. Bir də bayramım var. Sizə nə var? Cavan müəllim gəldi. Gəlin.
Əyləşin, əyləşin. Dururdu mi? Uşaqlar, mən bir müdür kimi sizin hamınıza minnətdarlıq edirəm. Çünki biz bu gün çox gözəl işləmişik. Məncə də. Həmişə belə işləmək lazımdır. Çox sağ ol. Yes. Sağ ol. Sağ ol. Sağ Aha. Və? Və? Yaxşı işlədik. Ha. Bilirsiniz uşaqlar, məsələ belədir də. Pul qaldı gələnlə. Nətər yarı gələnlə? Abala, gecikmişik də. Hara? Bayramı. Biz bunu niyə indi bilirik? Boşu düşünmədim. Məzələnirsiniz. Bu dəfə yox. Gecikmiş. Odur ki, mallar gələnli satılacaq, pulların gələnli götürəcək. Bir dəfələ siz pulu niyə inirsiniz? Heç sizə pulu vermək olmur, aparırsınız, itirirsiniz. Elə bilin ki, dükandan alacağınız var da. Cavan müəllimə başa düşmədimi? Deməli, belə çıxır ki, biz boş-boşuna əziyyət çəkmişik. Niyə? Niyə boş-boşuna əziyyət çəkirik? Biz öz işimizə görə, gələcəyimizə görə əziyyət çəkmişik. Görürsünüz? Gələcəyimizə görə. Yaxşı, mən getdim tonqalda turlanmağa. Vəbşə deyirəm, ha. Kakras elə turlanan vaxtındır. Bilir. Gidin turlanaq. Yaz. Sən niyə mənə bərabər oturubsan? Sən də get turlan. Məni qınıyan. Çəkildin onları. Bir dəqiqə, ailəm qarışdı. Kimsə orada nəsə dedi. Biz onun üçün nə etməliyik? Biz onun üçün nə etməliyik? Dedim. Məzələ. Nə deyir o? Sür, sür. Sür. Az bu sənin üçün də öyle xarab elədin tərəzini. Ben de onu da görmezdim. Yaxşı yedim. Yaxşı dayı, çox açıq... Hiç de iyi gəlir başından da. Nətər oldu? Əl oldu. Hə? Uydu. Səhər olmasın. Ad, dön, hara gözü, dön, dincəli. Sizin hamınıza təşəkkür edirəm. Bugün çox gözəl işləmişik, əla işləmişik. Şəhər.